insafsızlar. Canevim yan vurdular, insafsızlar, senimen yan aldılar. Göz bebeğim uydular, ışıksızam, kimsesiz tek koydular. Benim bir müddet solo kariyerime başlayan an, hətta qrupdan çıxdığım an və solo kariyeraya başladığım an mənim həyatımda bir şeylər baş verir təbii ki. Necə deyərlər, mənfi bir şeylər baş verir və mən yenə də Ramala müraciət edirəm. Ramala deyirəm ki, bir nəfərə aid olmasın. İnsafsızlar. İnsanlara aid olsun. Bir hətta dediyim anda başa düşdüm. Bir insana aid olmasın. İnsafsızlar, onlar etdilər. Səni can evindən vurdular. Can evindən vurdular, bəli. Bu yenə də deyirəm, insafsızlar, kərmələr, Ramalı tutdu. Mənim yanımda Ramal əyləşdi fortepiyanının önünə və asta-asta bu musiqini yazdı. Biraz oxu lütfən. Ümumiyyətlə, Samir, sən o qədər bayaq da dedim, gözəl sənətçisən ki, mən istəyirəm ki, bundan sonra mahnılarını sıraladıqca bir boğaz oxu da onlardan. Qoy verilişimiz biraz da... Can evimdən vurdular, insafsızlar, səni məndən aldılar. Göz bəbəyim oydular, ışıqsızam, kimsəsiz tək qoydular. Çox sağ ol. İndi belə sakitcə oxuyuram. Buyur, davam et. Mən və gəlir və mən studiyada tamamilə başqa bir mahnılar hazırlayıram. Artıq biz gəlirik 2007-nin sonuna və gəlir, axır, mən düzünü deyəcəm, insafsızlar olur, deyin onadan sonra insafsızlar gəlir və təklif gəlir. Nə təklifi? Avraviziya təklifi gəlir.